30 il əvvəl Füzuli rayonunda itkin düşən, bir müddət əvvəl isə kütləvi məzarlıqda qalıqları tapılan şəhid Əsəd Məmmədoğlu Məmmədovun qalıqları dəfn olmaq üçün anadan olduğu Axstafa rayonuna gətirilib. Şəhidlə doğulduğu Eynallı kəndində vida mərasimi keçirilib. Mərasimə şəhidin ailə üzvləri, rayon icra hakimiyyətinin rəhbərliyi və ictimaiyyət nümayəndələri qatılıb. Vida mərasimindən sonra şəhid Eynallı kənd qəbristanlığında yaxınlarının məzarlarının yanında dəfn edilib. Qeyd edək ki, Məmmədov Əsəd Məmmədoğlu 1993-cü il 31 avqust tarixində Füzuli rayonunun Kürmahmudlu kəndində itkin düşüb. 30 il itkinli tapı mənə verin, onlara qurban olun. O vayənlərə qurban olun. Oğul, yaman baydaq alırsan, sənə qurban olun. Baydağına da qurban olun, oğul. Qoçaqlığa malıqsan onları dərdin əlim, ay bala. Nə deyim, anan sizə qurban. Ben anan sizə qurban. Allah zülayınız uzun eləsin. Mənimki balamı tapıb bu 30 ildə mənə çatdırırsınız. Çox böyük işdir. Həmsə gördünüz, yoldaydı mı? Çox böyük işdir, dərdiniz əlim. Allah sizi neyləm, necəyləm, dedirtməsin. Bax, o saldatlara da qurban olun. Balamın anası qurban. Sizə qurban olur. Yaman baydaq alım. Yaman irəli gedib dayanır. Yaman baydağı çox. 30 il danayan gözünü yığdın anan özü. Anan sənə qurban. Buyurun, açar buraya. 30 ildir gözüm yoldaydı. Üç uşaq saxlamışam. Əsgərlərini çəkiblər, gəliblər. Körpə vaxtdan saxlamışam. Birini 2 yaşı var idi, birini 40 idi. Saxlayıb ikələndirmişəm. Birinin 32 yaşı var, birinin 30 yaşı var. Şəhidlərimizə Allah rəhmət eləsin. Qazilərimizə can sağlığı versin. Ordumuzu qorusun. Allah sağladan arz eləyirəm ki, Prezidentimizi, ordumuzu Allah Teala qanadının altında saxlasın. Var olsun ordumuz, xalqımız. 30 ildir gözümüz yoldaydı. 30 ildir gözümüz yoldaydı. Həsrətini çəkirdik. Ziyarət eləməyə yerimiz yox idi. Buna da min şükür olsun ki, ziyarət yeri tapıldı, oldu. Yani orduda Füzuli rayonunda qulluq eləyib, bu sayıda üçüncüsü. 30 ildir onu gözlüyüdük. Yani 30 ildir həsrəti bugün son qoyuldu. Yine bir daha diyelim bakın halkımıza, milletimize minnettar.
Sağ boş saxlığında maşın keçəcəkdir.
çıkındı. Yok yok. Gel buraya koy. Gel etme koy. Gel et burada. Gel et. Gel et ama hala heşim geldi. Koyduk yere. Başına dönün. Bayrağını seri geldi söyle. İndi başına dön. Başına. Gel et. Diyorum bunun bu tarafını bak gel et bari söyleyeceğim. Çöz. Biraz kaldı bari. Biraz gör. Biraz kaldı. Aa. Budur. Nasıl sana? O almak kurallar. Emir Hanım bin Ali Emir Abi Talib Vel Hüseyin Hanım Şahid ve Kerbela İmam Ali Zeynel Abdülim Ali Muhammed Bağcalem Nebi Mecafer Sadık İmam Musey Kazim Ali ve Muhammed Cavali İmam Ali. Allah bütün şehitlerimize rahmet eylesin. Allah kanalları korusun. Buyurun. Vatanımız sağ olsun. Buyur, buyur. Allah kutlu olsun. Allah kutlu olsun. Yine Allah'ın bütün şehitlerimize rahmet eyle. Heykelli çiçeğini olur. Devletimizi, prezidentimizi, ülkemizi korusun. Allah rahmet eylesin. Yine hiç olmasa nişanesi vardı. Oğlu buradadır. Allah korusun. Allah bir tane bu derde kalayım bana. Dur böylece. Onun evin en uzun yerinde saklıyorsan. Sen atan kişi kimi dövüşçülerden oluptu. Şükür ki bugün yine de bir nişanesi kalır. Gitmezdim benim burada kalmam. Allah rahmet eylesin. Allah Cenab-ı Prezidenti Azerbaycan'ı korusun. Bütün ordumuzu korusun. Anan sırana kurban bana. Çok eziyetli. Dedene tabir verdi de. Cice cide ya. Çok eziyetli. Cice cide. Cice cide. Nasıl bu çektiğini çek. Çok sağ olun bütün gelenlere, herkese öz minnettarımızı bildiririk. Allah yine deyirəm, təkrar edirəm. Bütün şəhidlərimizə rəhmət eləsin. Allah Azərbaycanımızı, dövlətimizi qorusun. Şükürlər olsun ki, ərazi bütövlüyümüz tamdır. İlham Əliyev kimi prezidentimiz var. Ona görə də bilirik ki, bu şəhidlərin qanı yerdə qalmayıb. 44 günlük müharibədə döyüşənlər hamısı geçdilər və bu şəhidlərimizin qanını aldılar. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Allah rəhmət eləsin. Qazilərimizi, veteranlarımızı, ordumuzu və Azərbaycan xalqını qorusun. Amin. Sağ olun. Sağ olun. Sağ olun. Var olun. Gəl mənim qızları hamısı. Oy, hə, gözəlisən. Allah sənə rəhmət eləsin. Ay, gözlərin işığına kicə bacın qurban. Qardaşın bacın qızları qurban. Ay, əsər. Çəpəki teyirəm qurban, ay qardaş. Ömrüm günüm sağ qurban, ay qardaş. Əmiyə öbürcə safrası qurban, ay qardaş. Ay əzər, duruşuna baxışmıyorum, ay əzər. Qardaşlarını bilmirəm, balalarını püskər elədim, ay əzər. Rafın mehmanın ki, canaması qurban, ay əzər. Bu qara qaşını, qara gözünü, qara qaşını. Canım şafət olsun, ay Allah, özün qorxduqlarımızdan sürüşdür, müharibə olmasın, ay Allah. Ay Allah, şəkil ölüm, ay əlsin. İndi burayı da çəkdim. Ada, şəkilini biz bunda qoxarıyız, ay əlsin. Olaz, abi koy dursun. Kimler arasın? Koy dursun, koy dursun. Hamsın videoda çekmiş. Karşıma. Oğlum, şekil oldu. Şekilleri sağ atıyor.